Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Biləcəri Binəqədi yolunun üstündə 41 nömrəli marşrutun düz qapının ağzından keçməklə 92-170 marşrutlarından da 200 metr məsafədə. Qapının ağzına qədər asfalt olan ərazidə baxın, ba, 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 burada görürsünüz qapı düz darvazasıdır. Bizim düz yola bax. Görürsünüz, hörmətli izləyicilər. 41 nömrəli marşrutu düz burada keçir. 200 metrlikdən də 92-170 marşrutları keçir. Evin yeri superdir. Nəmişlik olmayan ərazidir. Hündür, quru yerdə yerləşir. Rahat həyətinə iki maşın daxil olur. Həyətinə metlaqlardan döşənib, gördüyünüz kimi. Yəni açığını deyim, kafel qoşu döşənib. Bax, metlaq da yox. Metlaq demək, bax görürsünüz, hörmətli izləyicilər. Həyəti geniş, ürək açan, evin xarici görünüşü. Yer metlaqla döşənib əslində. Keçən də evin içindən. Həyəti bir dənə rahat çəkirəm. Diqqətlə baxın. Keçən də evin içindən tanış olaq. Dəhliz sistemidir ev. Sol tərəfdə girişdə sanuzeldir. Ev yaşayışlı bir ev olub, oturmuş bir ev olub. Təzədən yenidən təmir olunub, bazara satışa çıxardılıb. Yəni nəzərinizə çatdırım ki, hörmətli izləyicilər, ev yenidən təmir olunub. Bura mətbəx hissəsidir. Gördüyünüz kimi hardasa 10-12 kvadrat olar. Mətbəx mebelləri təzə yığılıb, heç istifadə olunmur. Görürsünüz, hörmətli izləyicilər, ev sahibi mətbəx mebelini də yığdırıb qoyub bura. Bura qonaq otağıdır. Gördüyünüz kimi qonaq otağı da hardasa 20-22 kvadrat olar. Kombi sistemi ilə təchiz olunub. Lüstrlar asılıb, gördüyünüz kimi. Pərdələr asılıb. Burada bir geniş yataq otağıdır. Hardasa 15 kvadratlıq yataq otağıdır. Hörmətli izləyicilər, evin arxasında da 50 kvadrat hardasa həyəti var. Baxın. Yəni evin böyründən arxasına keçmək mümkündür. Gələcək buradan da bir qapı aça bilərsiniz. Arxa həyəti. Burada da hardasa uşaq otağıdır. Bu da hardasa 12 kvadrat olar. Bunun da düz arxası yenə arxadakı 50 kvadratlıq torpağa baxır. Ev işıqlı evdir, havalamaya tam uyğundur. Pəncərələrin tam rahat evin içinə işıq düşür. Gördüyünüz kimi, hörmətli izləyicilər, ev haqqında bütün məlumatları təqdimatda sizə çəkdim, göstərdim, təqdim elədim. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seçal Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmaz, hörmətli izləyicilər. Evin qiyməti 98 min start qiymətdir. Real alıcı olsa endirim olmağına olacaq. Birbaşa sahibi ilə danışacaqsınız. Son sözü, hörmətli izləyicilər, ev sahibi deyəcək. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Baxın bu, hörmətli izləyicilər. Buradan da evin böyründən də tam rahat evin arxasına keçmək mümkündür. Yeri var, bir insan rahat buradan daxil olub keçə bilər. 98 min start qiymətdir. Real alıcı olsa da endirimi birbaşa sahibi ilə görüşəcəksiniz. Son söz, hörmətli izləyicilər, ev sahibi deyəcək.